Belə bir deyim var ki, uşağın böyüməsi üçün kənd lazımdır. Körpənin dünyaya gəlməsində bütün bədən iştirak edir. Bədənin hər bir orqanını nəzərdə tuturam. Dəyinin böyüməsini və inkişafını dəstəkləmək üçün bədəndəki bütün orqanların birlikdə işləməsi komanda işinin ən yaxşı nümunəsidir. Eyni zamanda biz əmin olmalıyıq ki, Alanın bədəni bu prosesdə özünü tamamilə qurban vermir. Bunu həyata keçirmək üçün demək olar ki, hər bir orqan sistemi əhəmiyyətli dəyişikliklərə məruz qalır. Gəlin bu dəyişikliklərindən nə olduğuna birlikdə baxaq. Qan damar sistemi ilə başlayaq. Ürək və bütün qan damarları bədəndən dönə oksigenin və qida maddələrinin daşınması üçün çoxlu qana ehtiyac var. Hamiləlik zamanı qanın həcmi 40-50% artır. Lakin önəmli olan qanın çox olması deyil, ürək də bu qanı dölə səmərəli şəkildə çatdırmaq üçün çox çalışmalıdır. Məsələn, bu zaman ürək döyüntülərinin sayı artır. Dəqiqədə normaldan 10-15 döyüntü çox döyünür. Vuruş həcmi hər ürək döyüntüsü ilə vurulan qanın miqdarı artır. Yəni hər dəqiqə ürəkdən çıxan qanın miqdarı artır. Dölün tələblərini ödəmək üçün ürəkdən daha çox qan pompalanır. Sizcə Hamiləlik zamanı qan təzyiqi necə ola bilər? Bütün bu proseslərə görə onun artacağını təxmin edə bilərsiniz, amma əslində azalır. Bir neçə fərqli səbəbə görə azalır. Birincisi, hamiləlik zamanı qanda progesteronun miqdarı artır. Progesteron saya əzələləri boşaldır. Saya əzələlər bütün qan damarlarını əhatə edir. Bu boşalma qan damarlarının genişlənməsinə və qan təzyqinin azalmasına səbəb olur. Hamiləlik zamanı təzyqin azalmasının ilk səbəbi budur. Plasentada qan təzyqinin azalmasının növbəti səbəbi qan dövranına tamamilə yeni damarın daxil edilməsidir. Sanki dövrəyə müqaviməti azaltmaq üçün yeni parallel rezistor əlavə etmisiniz. Zarafat edirəm. Bunu başa düşmək sizin üçün çətin olacaqdır. Hündür bir bina təsəvvür edin. Sizcə bu binaya daha bir mərtəbə əlavə etsək, su sızdıran və böyük miqdarda suyun israfına səbəb olan duş başlıqlarının təzgi necə dəyişər? Plasentada buna bənzəyir. O, aşağı müqavimətli bir dövrədir. Həmçinin qan damar sistemindən danışarkən bir sindromu qeyd etməliyik ki, ona supin deyilir. Supin arxası üstə uzanmaq deməkdir. Supin postural sözü qamətlə əlaqəlidir. Supin postural Hipertenziya sindromu. Hamiləlik fiziologiyası videosunda sindromdan danışmağım qəribədir. Yəqin ki, normal edən hamiləliklə müqayisədə bunun bir növ anormallıq olduğunu düşünürsünüz. Hamiləliyin sonlarına doğru uşaqlıq böyüyür, doğrudur. Uşaqlıq genişləndikcə aşağı boş vena sıxılır, bir növ olur. Aşağı boş vena bədənin aşağı hissəsindən qanı toplayıb onu ürəyə qaytardığı üçün aşağı boş venanın sıxılması ürəyə daha az qanın geri qaytarılması deməkdir. Bunun nəticəsində ürəkdən çıxan damarlara daha az qan vurulur. Bu isə öz növbəsində aşağı qan təzyiqinə və ya hipotensiyaya səbəb olur. Hipotensiya sözü buradan götürülmüşdür. Nəticədə hamilə qadın arxası üstə uzananda başı keçəllənir və huşunu itirməyə başlayır. Çünki küləyi üstə olan zaman uşaqlıq aşağı boş spinalını sıxır və qanın keçməsinə mane olur. Bunu aradan qaldırmaq üçün qadın test sol tərəfi üstə dönməli və uşaqlığı sola ələrək aşağı boş venadan ürəyə qanın qaytmasına imkan verməlidir. Hamiləlik zamanı qan damar sistemindəki funksional dəyişikliklərə bunlar aiddir bəyən uşaqlıq ürəyi bir az sola sürüşdürür. Ona görə də bəzi anatomik dəyişikliklər olur. Bilirəm məlumat biraz çoxdur, lakin qan damar sistemi hamiləliyi dəstəkləmək üçün çoxlu dəyişikliklərə məruz qalır. İndi tənəffüs sistemindəki dəyişikliklərə baxaq. Oksigen Hamiləlikdə oksigendən istifadə artır. Döl də oksigendən istifadə edir. Deməli, ana bədəndəki bütün dəyişiklikləri dəstəkləmək üçün daha çox oksigena ehtiyac duyur. Ananın orqanizmindən qana daha çox oksigen daxil edilməlidir. Dəqiqlik ventilyasiyasını artırmaqla bunu həyata keçirmək olar. Yəni bu dəqiqlik ventilyasiya və ya hər dəqiqədə alınan havanın həcmini artırmaqla həyata keçirilir. Bu zaman hamilə qadının dərindən nəfəs almasına ehtiyac yoxdur. Çünki bu onu narahat edə bilər. Bütün bunlar progesteronun təsirinin nəticəsidir. Deməli qanda progesteron var. Progesteronun beyindəki tənəffüs mərkəzlərinə təsir edərək ağciyərlərin hər nəfəsdə daha çox hava almasına şərait yaradır. Beləliklə hamiləlik zamanı hər tənəffüs aktında normaldan daha çox hava qəbul edirsiniz. O zaman qəbul olunan havanın miqdarı artdıqca, xaric edilən havanın tərkibindəki karbon qazının miqdarı da artacaq. Məntiqlidir, elə deyil? Karbon qazı turşu xassəlidir. Qanın pH səviyyəsini balansda saxlamaq üçün orqanizm karbon qazının azalmasına, yəni turşunun azalmasına böyrəklərdəki bikarbonatın ifrazının artması ilə cavab verir. Böyrələrdəki bikarbonat ifrazını artırır. Nəticədə ya tam qələvi ya da zəif qələvi pH səviyyəsinə Maliq qanalda edirik. Nəhayət bir neçə anatomik dəyişikliklər də mövcuddur. Beləliklə böyüyən uşaqlıq diafraqmanı 4 santimetrə qədər yuxarı itələyir. Əlbəttə bu nəfəs almağı çətinləşdirəcək. Ancaq hamiləlik dövründə döş qəfəsi elastik olur. Deməli döş qəfəsi həcmi arta bilər. O diafraqmanın yuxarıya doğru sürüşməsini kompensasiya etməyə çalışır. Böyrəkdə baş verən dəyişikliklərin müzakirə edərək burada bitirək. İki şey qeyd edək. Birincisi Hamiləlik zamanı qanın həcminin artdığını dedik, elə deyilmi? İkincisi, hamiləlik zamanı orqanizmdə olan bütün damarlar, o cümlədən böyrəyi qidalandıran damarlar genişlənir. Bunların sayəsində böyrəyə çoxlu qan axır. Deməli bu zaman böyrəkdə qan filtrasiyası sürəti artır. Onu krana birləşdirdiyiniz su filtri kimi düşünün. İndi o filtrlərin biri sizdədir. Boru və kran böyük olsa, onlar daha da genişlənsə və borulardan daha çox su axsa, Suyun su filtrindən keçmə sürəti də kəskin şəkildə artacaq. Tamamilə onunla eynidir. Böyrək su filtriniz kimidir və bütün qanınızı süzür. Sidik kisəsinə gəldikdə hamilə qadında sidik kisəsinin daha çox və ya daha az sidik tutması mübahisəli bir mövzudur. Progesteron sayə əzələlərin boşalmasına səbəb olur. Bu isə öz növbəsində sidik kisəsinin tutumunu artırır. Digərlərini isə düşünür ki, böyük uşaqlığın sidik kisəsinə göstərdiyi təzyiq nəticəsində onun tutumu azalır. Tam əmin deyilik, ancaq bir şey dəqiqdir ki, hamilə qadınlar digərləri ilə müqayisədə tez-tez sidiyə gedirlər. Bu sidik sintezinin artması və uşaqlığın sidik kisəsinə göstərdiyi təzyiqlə əla qədərdir. Uşaqlıqdan gələn təzyiq sidik kanalının genişlənməsinə səbəb olur. Sidik axarları genişlənir. Bu çox vacibdir. Bir növ belə görünür. Böyük uşaqlığın təzyiqi sidik axarlarının genişlənməsinə səbəb olur. Sidik kisəsinə təzyiq göstərən uşaqlıq bir növ yoldakı maniyer rolunu oynayır. Sidik həmin maniyanın arxasındakı sidik kanalına yığılır. Yığılmış durğun sidik bakteriyalarının böyüməsi üçün əlverişli mühit rolunu oynayır, elə deyilmi? Durğun sidik bakteriyanın inkişafı üçün risk faktorudur. Bəlkə də buna görə hamilə qadınlar hamilə olmayanlara nisbətən piolə nefrit və ya böyrək infeksiyasına daha həssasdırlar. Bu, böyük uşaqlığın sidik axarlarına təzyiq göstərməsi nəticəsində meydana gələn sidik durğunluğuna görədir. Bunlar hamiləlikdə qan damar sistemi, tənəffüs sistemi və ifrazat sistemində baş verən bəzi fizioloji dəyişikliklərdir.